Salam əziz və dəyərli tamaşaçılarımız. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Avropa İttifaqı Şərq Tərəfdaşlığı Vətəndaş Cəmiyyəti Forumunun İdarə Heyətinin üzvü Zaur Əkbərdir. Zaur bəy ilə ölkədə baş verən siyasi hadisələri müzakirə edəcəyik. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Zaur bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Çox sağ olun dəvətə görə. Zaur bəy, ilk sualım Milli Məclislə bağlıdır. Milli Məclisin buraxılması ilə bağlı təklif olundu və ümumilikdə bunun üçün gətirilən səbəb, arqument sizi qane etdimi? Açığı, burada böyük bir qanunsuzluq var. Çünki bilirsiniz, daha doğrusu Milli Məclis olan YAP çoxluğun belə bir qərar qəbul etməsi bir növ absurddur. Nəyə görə? Azərbaycanda proporsional seçki sistemi olmadığına görə, çünki YAP-ın bunu hüquqi cəhətdən irəli sürməsi düzgün addım deyil. Burada bir boşluq, qeyri-qanunluq var. İndi bu gün də Milli Məclisin iclasıdır. Yəqin ki, ona hər hansısa bir formada hüquqi don deyilir, amma istənilən halda bu məsələ tam qanuni tərəfindən izah olunmur. Məsələn, Əli Əhmədov öz çıxışında dedi ki, səbəb kimi Milli Məclisin İlham Əliyevin apardığı o daxildəki siyasətə, reformalara, islahatlara bir növ ayaqlaşa bilməməsinin səbəbdir. Amma bu da səbəb deyil, çünki indiki parlament daha yaxşı variantda işləyirdi. Nə baxımdan? Çünki prezident administrasiyasını hələ indiyənə qədər biz şübhə görməmişik ki, hansısa bir qanun təklif gəlsin və parlament buna qarşı ciddi şəkildə çıxış eləsin. Əksinə, yəni istədikləri formada, deyək ki, maksimum səviyyədə əleyhinə səs, 3 əleyhinə səs çoxu, əleyhinə səslə daha çox lehinə səs çoxluğu ilə bütün qanunlar qəbul olunur. Deməli, məsələ mahiyyətindən doğur. Əlbəttə ki, mən qayıtmaq istəyirəm İlham Əliyevin Bakı Dövlət Universitetindəki son çıxışına. Əlbəttə ki, bu çıxış da haradasa bir növ cəmiyyətdə, əhalidə, xüsusə demokratik qüvvələrdə çox böyük təəssüf hissi doğuran bir çıxış idi. Çünki İlham Əliyev öz çıxışıyla artıq Azərbaycanın siyasi kursunun, vektorunun bir növ müəyyən edilmiş olduğunu orada vurguladı. Söhbət avrointeqrasiya məsələsində gedir. Yəqin ki, bu məsələyə biz sonra toxunacağıq. Və İlham Əliyevin orada çıxışları, deyək ki, həm Cümhuriyyət dövrünə bir növ əl salması, sataşması, həm milli demokratik hakimiyyət dönəminə, Elçibəy hakimiyyət dönəminə bir növ aşağılayıcı tərzdə ifadələr işlətməsi və demokratik qüvvələri belə deyim, dövlət başçısının səviyyəsinə uyğun olmayan şəkildə cümlələrlə aşağılanması, təhqir etməsi onu göstərir ki, İlham Əliyev ümumiyyətlə ölkədəki gedən proseslərdən kifayət qədər ciddi şəkildə narahatdır və düşünür, mənim düşüncəmə görə, təhlilimə görə o hesab edə bilər ki, son 19 oktyabr mitingindən sonra bir növ yeni ölkədə ictimai siyasi ab-hava yaranmışdır. Və onlar düşünürlər ki, hakimiyyət, əgər bu parlament seçkiləri zaten gələn il olacaq, amma payızında olarsa həm əhalinin iqtisadi, sosial durumunun ağırlaşması, həm də deyək ki, beynəlxalq baskıların, xüsusilə Malta hadisələrini, bilirsiniz, bunun bir ucu gəlir Azərbaycan hakimiyyətinin lap başında duran insanlara hallanır adları. Beynəlxalq baskıların artması fonunda bunlar istərlər məsələni biraz tezləşsinlər, çünki bunlar qanunverici hakimiyyəti, elə deyim, parlamenti öz dəhlərinə uyğun buraxmaqla və demokratik qüvvələr çox qısa bir yam, tez yaxalamaq, həm də onlara hazırlıqlı yaxalaması. Düşündülər ki, onlar istədikləri seçkini keçirib, istədikləri adamları parlament qoymaqla tam fərqli mühitdə, amma deyək ki, hakim ailənin kursuna uyğun, siyasi sistemin kursuna uyğun bir parlament formalaşdırsınlar. Məsələn, bu bundan ibarət idi, amma düşünürəm ki, məncə, bu mənim şəxsi fikrim, bəlkə də müzakirə olunur, amma məncə Azərbaycanın gələcəkdə gözləyəcək həm siyasi, həm iqtisadi təlatümlər bu parlamentin buraxılması da xilas etməyəcək. Və mən şəxsinliklə, bu mənim şəxsi fikrim, mən düşünürəm ki, Azərbaycanda siyasi dəyişikliklər, köklü dəyişikliklər seçki yolu ilə olmayacaq, bu baş verməyəcək.
Hansısa müstəvidə deyək ki, regional və dünyaca gedən siyasi proseslər forumda ölkə daxili siyasi proseslərin sürətlənməsi, alovlanması prosesində baş verə bilər. Yəni, bu, mən düşünürəm ki, ümumxalq hərəkatının formalaşması fonunda baş verəcək. Zahir bəy, seçkiyə toxunduq elə bələdiyyə seçkilərinə və Milli Məclisdən danışarkən insanlar, belə deyim, inamsızlıq var sanki. İnanmırlar ki, demokratik yolla hər hansı bir seçki nəhayət ki, Azərbaycanda baş verə bilər. Planlaşdırılmış şəkildə, belə deyək, əgər baş versə bu, demokratik seçki yolu nədən keçir, nə baş verməlidir ki, həqiqətən Azərbaycanda bugünkü qanunvericiliklə nəzərə alsaq, demokratik seçki baş versin. Bilirsiniz, Azərbaycanda təsir olsun, seçki institutu adına deyilən bir fenomen məhv edilib. Yəni, bugünkü seçilən seçkilərin adı var seçki. Amma seçki mühiti, seçki yalnız seçki gündən ibarət deyil. Seçki gündə qədər ki, olamıyor. Söhbət burada sərbəst toplaşma azadlığının təmin olunmasından, ifadə azadlığının təmin olunmasından, media azadlığının təmin olunmasından, seçki məcəlləsinə dəyişiklərin olmasından, hansı ki, Venesiya komissiyası illərdir ki, bunu Azərbaycan hakimiyyətində təşkil edib, Azərbaycan hakimiyyəti bunların heç birinin qəbul etməyib. Seçki komissiyaların paritet əsaslarda formalaşmasından, seçkilər günü müşahidəçilərə normal müşahidəçi, prosesi normal müşahidə etmək imkanının yaradılması, namizədlərə bərabər şəraitin yaradılması. Bugün, bax, bu dediyim elementlər bugün Azərbaycanda mövcud deyil. Və mən nə hesab edirəm ki, istənilən halda bunlar olmadan seçkinin seçilməsi bir növ, belə deyib, seçki adına bir tamaşadır. Mən başa düşürəm, indi seçkiyə getmək lazımdır. Həlbəttə, getməyənlərin özlərinin arqumenti. Mən hər iki tərəfin qərarlarına hörmətlə yanaşıram və düşünürəm ki, hər iki tərəfdə, həm gedən tərəfdə, həm getməyən tərəflərdə bir-birinin bu istiqamətdə qərarlarına hörmətlə yanaşmalı və daha çox işlərini hər iki tərəf verdiyi qərara uyğun olaraq təşviqat təbliğat kampaniyası üzərində qurmalı. Yəni, bu daha çox enerjini sırf bu istiqamətdə xərcləməlidir. Bilirsiniz, seçki mühitinin formaları, məsələn, deyək ki, seçki var, bu təşviqat təbliğat kampaniyası, o da kifayət qədər dar çərçivədədir, 21 günə. Adam əlini, qolunu açır, duyur, seçki kampaniyası tamamlandı. Yəni, insanlarla siz açıq havada istədiyiniz şəkildə görüşə bilməyəcəksiniz. Mən, deyək ki, 2003-cü ilin prezident seçkilərini bu yana, bütün seçkiləri, deyək ki, gözümün önündə olub mən, hətta onun aktiv iştirakçısı olmuşam bir çoxunu. Bilirsiniz, proses elə bir prosesdir ki, əgər siz, deyək ki, seçkini uda bilərsiniz, zaten xalq indiyənə qədər seçkiyə gəldiyi dönümdə Azərbaycan iqtidarına səs verməyib. Bu həm 2003-cü prezident seçkilərində olub, bu həm 2005-ci ilin parlament seçkilərində azalıb. Bu həm də 2010-cu ilin parlament seçkilərində olub. 2013-cü ilin prezident seçkilərində, Milli Şura dövründə. Bilirsiniz, məsələ nə demək? Yəni, söhbət, seçkiyə gedirsən və seçki üçün sənin üçün bərabər imkanlar yoxdursa və sən insanlarla istədiyin kimi açıq yerdə, hansı ki, konstitusion hüquqlarından istədiyin kimi istifadə edə bilmirsənsə və etdiyin halda belə polis müdaxiləsi olursa, zorakılıq olursa, aşırı zorakılıq olursa, deməli, burada müstəqil və müxalif düşüncəli namizədlərə qarşı hansısa bir formada bərabər seçki mühürünün yaradılmasına söhbət edə bilməz. Bilirsiniz, mən seçkinin şərtləri olmadı. Yəni, mən hələ maksimal şərtlərdən, normal şərtlərdən, minimum şərtlərdən danışıram. Yoxdur bu. Məsələn, deyər ki, demokratik qüvvələr miting üçün müraciət edir, göndərilər könlün üzü Löhbatana. Əlbəttə ki, Löhbatana gedib bugün seçki adına fərqi yoxdur, hər hansısa bir formada etiraz aksiyası keçirmək siyasi intihar deməkdir. Yəni, bir növ, mən dünən deyə bundan yazmışdım, İlham Əliyevin o Bakı dövlətdə dediyi, o istədiyi yeni siyasi müxalifət konkursuna bir növ yarışa girmək deməkdir. Əlbəttə ki, bundan imtina olunmalı, bir mənalı şəkildə imtina olunmalıdır və mən düşünənəm ki, bugün Azərbaycanda yenə qeyd edirəm ki, seçki, əgər buna seçki demək olarsa, bir tamaşa var. Azərbaycanda bütün seçki institutu məhv olunur. Mən başa düşürəm, seçki getmək istəyənlərin arqumentini anlayıram, insanlarla ünsiyyət, insanları prosesə təşviq etmək aktiv şəkildə. Maraqlı bir məsələ demək, bugün Azərbaycan cəmiyyəti, bayaq siz gedin, insanlar niyə passivdirlər seçki prosesində? Çünki insanlar seçkinin azad və ədalətli olmasına inanmırlar. Məhz insanların kütləvi şəkildə seçkiyə getməməsi
Bir növ pasiv formada Azərbaycan hakimiyyətinə etiraz formasıdır. Bu çox maraqlı məqamdır. Və mən düşünürəm, indiki situasiyada bütün qüvvələr, yəni əlbir olub ilk olaraq ölkədə minimum, heç olmasa, demokratik seçki ab havasının yaradılmasına nail olunur. Bu da nədən keçir? Mən düşünürəm ki, bu ümumxalq hərəkatından keçir. Kim istəyir istənilən formada bu etirazları təşkil etsin, amma son strateji məqsədlərlə onları birləşdirib bir növ hakimiyyətə təsir etmək. Məsələn, bizə hakimiyyətin mahiyyəti o qədər qəlizdir, absurddur ki, söhbət avtoritar rejimdən. Bunlar istədiyi o bizim düşündüyümüz demokratik, azad seçki, ədalətli seçki, namizədlərə bərabər imkanların yaradılması kimi şansları verməyəcək. Mümkün deyil. Və əlbəttə ki, biz onları bundan almayaq. Bunun yolu, bilirsiniz nədən keçir? Yəni, kütləri, bütün gücləri birləşdirmək, ümumxalq hərəkatı vasitəsilə Azərbaycan hakimiyyətini təsir etmək. Çünki başqa yolla mən ölkədə hansısa bir seçim mühürünün yaradılmasını görmür. Zahar bəy, siz qeyd etdiniz birliyi, amma artıq biz, belə deyim, parçalanmanın belə deyim, nümunələrini görürük. Milli şura şərtlər qoyur seçki ilə bağlı və bu şərtlər yerinə yetirilməyəcəyi təqdirdə baykot elan edəcəyini bildirir, amma real nə olur olsun seçkiyə gedəcəyini bildirir və artıq haradasa qarşı durma yaranır. Bu iki qüvvənin qarşı durmasına sizin münasibətiniz? Razıyam sizinlə, çox təəssüf olsun, artıq iki gündür ki, sosial şəbəkələrdə bu gərginliyi yatmağa başlayıb. Yəni, deməli, partiyanın fəalları səviyyəsində, hətta deyək ki, funksiyonerlər səviyyəsində. Amma mən hesab edirəm ki, burada ən ortaq bir kompromis var. Deməli, mən düşünürəm ki, seçkiyə getmək istəyən qüvvələrin də arqumentləri haqlı ola bilər. Seçkiyə getmək istəməyən qüvvələrin də özünə görə arqumentləri və kifayət qədər haqlı. Mən hesab edirəm ki, hər iki tərəf, bayaq qeyd elədiyim ki, həm getmək istəyən qüvvələr, həm də getmək istəməyən qüvvələr o irəli sürülən şərtlərin həyata keçirməməsi müqabilində baykot qərarı verənlər bir-birinə hörmətlə yanaşmalı və öz enerjilərini, işlərini, güclərini hər iki tərəf düşündüyü formada, deyək ki, təbliğat təşviq kampaniyasını yaratmaq. Burada məncə heç bir tərəf hansısa tərəfin getməyindən və digər tərəf də qarşı tərəfin getməməyindən narahat olmamalıdır. Bu əlavə vaxt işi, enerjisidir. Və həm də bir növ, belə deyim də, müsbət mənada deyək ki, meydan biraz deyək ki, boşalır və meydanda özünü ifadə etmək istəyən qüvvələr üçün, xalqa özünün səsini daha geniş kütləyə çatdırmaq istəyən qüvvələr üçün bir növ şans yaranır. Yəni, onlar da özlərini bu istiqamətdə sınasınlar. Demək istədiyim odur ki, bu qovğalar, bu didişmələr heç də verməyəcək. Hər iki tərəf, hesabirəm, başını aşağı salıb öz işi ilə məşğul olmalıdır. Yəni, biz əgər həqiqətən demokratik şəkildə, belə deyim, ölkədə hansısa bir dəyişiklik istəyirsə, bütün tərəflər bir-birinə hörmət eləmək qərar, qərarları müzakirə olunmama. Onlarsa da, deyək ki, bu təhbirlərsiz müzakirə olunmalıdır, deyək ki, bu kimi, məsələn, onlayn TV-lərdə çıxmalıdır, funksiyonerlər bir-birinə əsaslandırmalıdır, nə üçün? Amma bunlar, yenə deyirəm, bu kampaniya daha çox tərəflər arasında dava, qovğaya çevrilməməlidir. Bu, daha çox, deyəkdir, müəyyən mənada hakimiyyətin maraqlarına xidmətidir, qovğadır, qovğalar. Yəni, enerjini daha çox bu qarşıya qoyulan məqsədlər uğrunda mübarizə həsr etmək lazımdır. Fərqi yoxdur, həm baykot istiqamətində, həm də seçki getmək istiqamətində. Bayaq siz də qeyd etdiniz Prezidentin Bakı Dövlət Universitetində çıxışını. Orada belə deyim, Avropa inteqrasiyanın əleyhinə səslənən fikirlər Avropa İttifaqı ilə Azərbaycan arasında olan əlaqələrə nə dərəcədə təsir edəcək? Açığı o çıxışdan sonra mən istədiyim ki, Avropa İttifaqının bir neçə rəsmi nümayəndəsi belə təəssüf hissi keçirib, məyus oldular. Çünki artıq İlham Əliyev bu çıxışı ilə bir növ Azərbaycan, bayaq qeyd etdiyim kimi, Azərbaycan siyasi kursunun, vektorunun müəyyən olmadığını, konkret olaraq Kremlədə olduğunu müəyyən etmiş olduğunu göstəricisidir və təsadüf deyil ki, ötən həftə Avropa Parlamentindən Sosial Demokratlar Fraksiyasının toplantısı oldu və həmən Sosial Demokratlar Partiyasının vitse-prezidenti orada parlamentdə Azərbaycanla Gürcüstan arasında deməli müqayisə apardı. Üzr istəyirəm, biraz soyuqlamışam. Və Gürcüstanın əlbəttə ki, asosiativ, sadiş, vizasız giriş gəlişi və Gürcüstanın müəyyən islahatların və son dövrlərdə olan protesti parlament qarşısında bunları qeyd edir. Amma Azərbaycanla məsələyə gəldikdirsə, o artıq qeyd edir ki, biz görürük ki, Azərbaycan daha çox Moskva xəttini tutmaq xətti götürür. Əlbəttə ki, bunlar cavabsız qalmayacaq. Mən hesab edirəm ki, İlham Əliyev daha çox bir növ narahat idi, çox narahat idi. Başa düşürsünüzmü? Və İlham Əliyev dediyi də absurddur.
Bilirsinizmi? Nəyə görə absurddur? Çünki həm yenə Azərbaycan partiyasının nizamnaməsində, həm də Azərbaycan dövlətinin milli təhlükəsizlik konsepsiyasında Azərbaycanın strateji olaraq gediş nöqtəsi Avro-Atlantik məkana inteqrasiya götürür. Ən başa düşürəm, İlham Əliyev isterika içərisində idi, növ narahatlıqları var idi. Ola bilər ki, bu Malta hadisələri ilə bağlı ola bilərdi və ondan qabaqda bilirsiniz, İlham Əliyev Putinlə bağlı bir növ reveranş eləmişdi. Putin bir nömrəli siyasətçidir. Görünür, İlham Əliyevin Putindən umacağı var. Yəni, bu umacaq nədir? İlham Əliyevin hakimiyyətinin qorunub saxlanılması istiqamətində. Amma mən sizə bir şey deyim, yəni İlham Əliyev istəsə də o vektoru istədiyi kimi istiqamətə çevirə bilməz. Söhbət siyasi kurs olaraq, indi biz bunu gələcəkdə görəcəyik. Bu, onun özü üçün siyasi intihardır, istənilən baxımdan. Çünki İlham Əliyevin, onun komandasının, belə deyək, varidatının 70%-nə yaxını civarında əksəriyyəti qəlb ölkələrində, Avropa ölkələrində söhbət offshore zonasında hakim ailənin söhbət varidatından gedir, yəni komanda olaraq. Biz isə bir növ həm də Avropadan üz döndərmək, həmən o varidata bir növ onun yerləşdirdiyi mal mülkə bir növ təhlükə yarada bilər. Mən inanmıram ki, İlham Əliyev belə deyək də, ümid edək ki, İlham Əliyev bunu ürəkdən demir. Deyəcə bir maraqlı bir məsələ deyirəm. İlham Əliyev hər zaman öyünür ki, Avropanın enerji təhlükəsizliyi məsələsini biz təmin edirik. Bilirsiniz, bu Azərbaycanın indiki halda Avropanın qaz təchizatının payı nə qədərdir? 2% gəlir. İndi siz təsəvvür edin və heç bu böyük rəqəmdir. Yəni Avropa, deyək ki, bu İtaliyadır, burada daha çox qazılan Rumuniyadır, Bulqaristandır, bir də biraz da Yunanıstandır. İndi siz təsəvvür edin, Avropa İttifaqının əlində imkan var ki, məhz əgər İlham Əliyev bu kursu, ümumiyyətlə ölkənin kursunu tövbikdə Moskviyə, Kremlə tərəf götürəndə, Azərbaycan hakimiyyəti, bax, sırf bu neft-qaz məsələsinə bağlı bir baskı göstərir. Deyə bilərlər ki, biz sizin neft-qazınızı almırıq. Azərbaycan hara satacaq bu neft-qazı? Rusiya mı, İranda mı? Yəni, Avropadan başqa Azərbaycan qonşuluğunda yerləşən, şərqdə yerləşən ölkələr hamısının neft-qazı var. Sata bilər, su qiymətinə sata bilər. Bu da o deməkdir ki, yəni, bu Azərbaycan hakimiyyətinin iflası deməkdir. Mən düşünürəm ki, Avropa İttifaqının rəsmi nümayəndələri bu məsələni nəzərdən keçirəcək. Digər bir başqa məqam isə, yadınızda ki, mən ötən verilişdə, sizin verilişlərdə də qeydim, Magnitski aktı. Bəli. Yəni, Magnitski aktı. Yəni, belə deyim, düzdür, indi bu məsələ biraz dondurulmuş vəziyyətdir. Bir 9 ay, 12 ay müddətində, çünki Avropa Parlamenti artıq bu ilin martında bunu ratifikasiya edib və üzv ölkələr müraciət edib ki, bunun işlənməsi üçün hüquqi mexanizmlər hazır arasında. Və yəqin ki, bu vaxt ərzində həmin üzv ölkələr öz mexanizmləri təsdiq edəcək və Avropa Parlamenti artıq hüquqi mexanizmlərin işləmə qaydasını bir növ ratifikasiya etmiş olar. Və bu da gəlir. Üstəlik də Malta hadisələri. Təsəvvür edirsiniz, Malta hadisələri Azərbaycan bütün diqqətlər orada, çünki Azərbaycanın deyək ki, hakimiyyəti ilə Maltanın hakimiyyəti arasında bir növ iş birliyinin nəticəsi olaraq o jurnalisti terror nəticəsində qətlə yetiriblər. Qətlə yetirilib, daha doğrusu. Və bu istintaq da göstərilir, Muskatda istifa verməyə var. Bizim hökumətin, deyək ki, aparatın rəhbəri istifa verdi, bir çox adamlar, nüfuzlu şəxsi istifa verdi. Yəni, bu, Malta Avropa Birliyinin üzvü olan bir ölkədir. Burada, yəni, belə deyim, avtoritar rejimlər üçün mən bu prosesdə yoxam, bu şərdir, böyükdən də belə məsələ yoxdur. Bu, konkret hüquqi, hüquq var, əzad və ədalətli məhkəmə var və bu məsələyə Malta məhkəməsi tək maraq göstərməyəcək. Ümumiyyətlə, Avropa dövlətlərinin hamısı maraq göstərir bu prosesdə. Bu prosesi hesab edirəm ki, yatırmaq mümkün olmayacaq. Bu proses artıq şişməyə doğru gedir. Ona görə mən hesab edirəm ki, İlham Əliyev bir növ, yenə qayıdıram o məsələyə ki, biraz o bəyanatı verəndə bir növ isterika çağısındaydı. Yəni, o orada qeyd edir, hətta qoca nəslə bir reveranş eləyir 70 yaşında olan insanlara hərdən deyirlər ki, işləmək olmaz, nə bilim, milli mənəvi dəyərlərdən danışır. Sonra qadın-kişi bərabərliyinə, məsələn, deyir, Avropada qadın-kişi bərabərliyi var, amma biz kişinin kişi yerində olmalıdır, qadın-qadın yerində. Mən hesab edirəm ki, İlham Əliyevin bu mesajlarında təhlükəli məqamlar. Məsələn, mən bilirsiniz, son zamanlar qadında şiddət artıb Azərbaycanda, həm regionlarda, həm Bakıda. İnsanlar həqiqətən də bir yəni, ağlaşılmaz dərəcədə bir növ şiddət göstərir ailə daxilində. Bir növ, mən hesab edirəm, İlham Əliyevin bu bəyanatda ailə şiddəti göstərən kişilərə qarşı dolayı olan bir mesaj idi, haqq qazandırmış olur. Mən belə hesab, bu mənim şəxsi fikrimdir, mənim çox təhlükəli mesaj idi və mən düşünürəm ki,
bu İlham Əliyevin deməsindən, deməməsindən asılı olmayaraq, cəmiyyət olaraq dərk etməliyik ki, mən düşünürəm ki, cəmiyyətin əsas kütləsi bunu dərk edir. Çünki özləri də yaxşı dərk edir. Bir barmaqları qanayan kimi qaçıb gedirlər Avropaya, öz təriflədikləri ölkənin səhiyyə sisteminə belə etibar etmirlər. Bizim yeganə nicatımız Azərbaycanın həm müstəqilliyinin nicatı, həm iqtisadiyyatının nicatı, həm demokratiyasının nicatı, həm dövlət olaraq təhlükəsizliyinin, müstəqilliyinin, yenə deyirəm, bunu dönə-dönə deyirəm, nicatı, suverenliyin nicatı Avro-Atlantik məkana inteqrasiyasıdır. Bunun alternativi yoxdur. Zahir bəy, illərdir Azərbaycan mətbuatının, belə deyim, inkişafının qarşısını alan Əli Həsənov nəhayət ki, vəzifəsindən azad edildi və ümumiyyətlə onun rəhbəri olduğu şöbə ləğv edildi. Bundan sonra Azərbaycan mediasının hansı istiqamətdə dəyişəcəyini gözləyirsiniz? Hansı inkişaf olacaq? Valla, mən açığı elə bir proqres gözləmirəm sözündüzü. Çünki sistem mahiyyət olaraq qalır. Ola bilər ki, orada deyək ki, fərqli insanlar olsun. Amma deyək ki, Əli Həsənovun keçirdiyi o sovet nomenklatur o baskısını başqa formada eləyə bilər. Deyək ki, müasir formada eləyə bilər. Mən düşünmürəm ki, başqa, deyək ki, Əli Həsənov gedir, başqadan gələcək Azərbaycan mətbuatına bir xüsusi bir çiçəklənmə olacaq, azad mediyaya qarşı xüsusi dövlət tərəfinin diqqət qayğı olacaq. Mən belə nağıllara inanmıram. Bu mənim yenə də şəxsi fikrimdir. Amma istənilən anda Əli Həsənovun son zamanlar, deyək ki, 95-dən o hakimiyyət başındaydı. Yəni 24 il müddətində o deyirlər Heydər Əliyev, İlham Əliyev kursu, o kursun müəyyən etdiyi istiqamətlərə uyğun istədiyi şəkildə Azərbaycanda medianı o vəziyyətə gətirmiş, yəni sistemə göstərdiyi. Məsələn, deyək ki, söhbət azad medianın sıradan çıxarılmasından gedir. Deyək ki, müstəqil mətbuat orqanlarının sıradan çıxarılmasından gedir. Trol ordusuna əlbəttə ki, hamı bilir ki, Əli Həsənovun rəhbərliyi etdiyi deyək ki, şöbə baxırdım məsələyə. Söyüş ritorikası. Bəli, söyüş ritorikası. Mən deyim ki, hətta bu söyüş ritorikasında bir növ ölçüyə, bu siyasi gündəmə gətirilməsində Əli Həsənovun müəyyən mənada da rolu var idi. Və düşünürəm ki, və təəssüf olsun, həyasızcasına hər dəfə çıxıb, indi mən bunu hökumətdən gedib deyə bilmirəm. Yəni, nəzər yetimizə mən bütün açıqlamalarımda bunu demişəm, hətta hakimiyyətlər, həyasızcasına basqılar. Hətta mən bilirəm ki, Kanal 13-ə qarşı son zamanlar aşırı təzyiqlər göstərirdi. Hətta mən bildiyim qədəri Kanal 13-ə bir növ təkliflər edirik ki, gəlin sizə öz yerimdə beynəlxalq mətbuat mərkəzində yer verir, orada işləyir. Belə bir təkliflər var, amma təbii ki, Kanal 13-ün rəhbərliyini mən tanıyıram. Onlar həyat boyu ləyaqət prinsiplərini üstün tutan insanlardır, buna getməyəcəklər. Amma Həsənovun yəqin ki, o öyündüyü o beynəlxalq mətbuat mərkəzində əlindən alacaqlar. Mən bildiyim qədər dünlə işitdim ki, artıq vergilər naziri yoxlamaları həm onun bütün obyektlərində yoxlama, həm Kaspi təhsil mərkəzində, həm də BMM-də yoxlamaları başlayıb. Ən çox düşündürən məsələlərdən biri də insanları Əli Həsənovun gedişindən sonra onun, belə deyim, maliyyələşdirdiyi media qurumlarının taleyi necə olacaq? Sizin bu məsələyə münasibətiniz? Bilirsiniz, yəqin ki, sistem əgər Əli Həsənovu vurubsa, onun ətrafında olan insanları da bilir. İnanmıram ki, olanı işləyib, elə işləyəcəksə elə Əli Həsənov qalar, elə yaxşı da işləyirdi. Mən o gün Facebookda bir status yazmışdım ki, Əli Həsənov çıxandan sonra ki, Əli Həsənov ictimai siyasi sektordakı yetimlərinə dərin hüzünlə başsağlığı verir. Əlbəttə ki, yer dəyişmələr olacaq. Artıq biz Əli Həsənovun himayə etdiyi adamların onun vurulmasından sonra onu necə rahat şəkildə, açıq şəkildə satdığını biz müşahidə. Məsələn, biri onların Əflatun Amaşov. Həmişə Əli Həsənova istinad edirlər. Bir çoxları var. Mən Əflatun Amaşovun adını görə çəkdim ki, bu deyək ki, Mətbuat Şurasının rəhbəridir. Əlbəttə ki, Mətbuat Şurası heç vaxt müstəqil qurum olmayıb. Belə deyim, və daha çox Əli Həsənovun prosesinin olan bir qurumdur. Onun tapşırıqdan yeni etirəm. Yəni, bu Əli Həsənovun belə deyək, qurduğu çevrənin, şəbəkənin bir növ aqibəti. Yəni, insanları Əli Həsənova birləşdirən nə idi? Pul, maddiyyat, deyək ki, jurnalistlərə verilən evlər. Və salam, Bağda Ərik Qutardı, Salam Məlik İçtə Qutardı. Zahir bəy, çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun, mən təşəkkür edirəm. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Avropa İttifaqı Şərq Tərəfdaşlığı Vətəndaş Cəmiyyəti Forumunun İdarə Heyətinin üzvü Zaur Əkbər idi. Sağ olun, salamat qalın.